Bu dərslikdə biz Microsoft Excel-də data analizi alətlər paketini necə quraşdırmağın nəzərdən keçirəcəyik. Bəzən bu insanlar üçün çox çaşdırıcı olur. Çünki həqiqətən özünüzə əlavə etməlisiniz. Əgər siz onu quraşdırmısınızsa, onda etməli olduğunuz şey budur. Əgər bura da məlumatların altını klikləsəniz, burada ən sağda data analizi düyməsini görməlisiniz. Diqqət yetirin ki, biz onu burada ekranda görmürük quraşdırılmayıb. Bərin içində bunu necə edəcəyinizi sizə göstərəcəyəm. Bunu etməyin yolu fayla getmək və sonra buradan aşağıya doğru seçimləri seçməkdir. Seçimləri seçdikdən sonra Excel seçimləri pəncərəsi açılır. Əlavələrə gedin və sonra burada qeyri-aktiv tətbiq əlavələri altında sağlanan bu ilk terminə diqqət yetirin. Siz orada analiz pulpaka görürsünüz. Verilişlə davam edin və bunu seçin. Sonra burada get düyməsini basın. OK düyməsini sıxmayın. Get düyməsini sıxmaq çox vacibdir. Bunu etdikdən sonra Add-Ins pəncərəsi burada dialoq qutusu yenə görünür. Analyze alətlər paketinin solunda Get qutusunu seçin ki, orada bir təsir işarəsi görəcəksiniz. Sonra OK düyməsini basın. İndi burada nə baş verdiyinə diqqət yetirin data altında indi biz ən sağda data analizini görürük. Excel-də data analizi alətlər paketini quraşdırmaq üçün etməli olduğunuz hər şey budur. Beləliklə indi biz bunun üzərinə klikləyə bilərik. Və bu məsələn bir sıra ANOVA-lar da daxil olmaqla indi istifadə edə biləcəyimiz bir çox müxtəlif prosedurların olduğu bu məlumat təhlili dialoq qutusunu gətirir. Korrelyasiya bir çox digər prosedurlar, o cümlədən T testləri və s. Beləliklə Microsoft Excel-də data analizi tülpəyə quraşdırmaq bu formada olur.